Gördüğünüz bu meşelik əraziler Göygöl Milli Parkının əraziləridir. Buranı çəkib sizə göstərməyimdə məqsəd Qaraçöhrə meşəliklərini sizlərə göstərməkdir. Təxminən bizdən deməli yuxarıda sağ hissədə Qaraçöhrənin bioqrup halında əmələ gəldiyi bir meşəlik var. Bu ərazi də həmin yerə biraz yaxındır. Amma burada maraqlı şahidə odur ki, ərazidə digər ağaclar deyək ki, təbii olaraq açdığından və yaxud da ki, seyrəldiyindən burada qaraçöhrələr çoxlu sayda artmağa başlayıb. Onların demək olar ki, hər bir ölçüdə olanı var. Görürsünüz, bax bu ərazidə 5 cm, 10 cm və daha kiçikləri mövcuddur. Bu ağacların belə geniş şəkildə yayılmağı çox gözəldir. Çünki Milli Park ərazilərində qaraçöhrələr o dərəcədə çoxluq təşkil etmir. Ancaq görünür ki, gələcəkdə müəyyən yerlərdə qaraçöhrələr, meşəliklər əmələ gətirəcəklər. Fikir verin, necə də gözəldir və çoxlu sayda əmələ gəlir. Üzərləri şaxdadır deyə yaşıl görünmür. Ancaq həmişə yaşıl olan bu bitkilər deməli ərazidə xüsusi bir gözəllik bəxş edirlər. Görürsünüz, qarşı hissədə təxminən 6 metr hündürlüyündə olanları da var. Hələlikdə bizə qaraçöhrələrin bax belə yeni yetmə meşəlik əmələ gətirdiyi əraziləri sizə göstərmək vacib idi.